Bugün Xarici İşlər Naziri Ceyhun Bayramov Rusiya Federasiyasına işgüzar səfərə yola düşüb. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyindən məlumat verilib. Səfər çərçivəsində mayın 19-da Azərbaycanla Ermənistan arasında sülh sazişi layihəsi üzrə danışıqların növbəti raundunun keçirilməsi nəzərdə tutulub. Qeyd edək ki, ötən gün Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Mariya Zaxarova bildirmişdi ki, mayın 19-da Moskvada Azərbaycan, Rusiya və Ermənistanın Xarici İşlər Nazirləri Ceyhun Bayramov, Sergey Lavrov ve Ararat Mirzayan arasında üç tərəfli görüş keçiriləcək.